Sabiq Nəqliyyat Naziri Ziya Məmmədovun adı Kanadanın Bombardier Transportation şirkətinin İsveçdəki törəmə şirkətinin keçmiş menecerinə qarşı başlanan cinayət işində keçəndən sonra onun Bakıya çağrıldığı haqda xəbər yayılıb. Ziya Məmmədov vəzifəsindən çıxarılandan sonra Ucarda əkin biçinlə məşğul olduğunu, malqara saxladığını, işçilərinin olduğunu açıqlamışdı. Belə aydın olmuşdu ki, Sabiq Nazirin günü Ucarda keçir. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, İsveçdə adı yenidən cinayət işində hallanmağa başlayandan sonra Ziya Məmmədovu Bakıya çağırıblar. Yada salaq ki, 2013-cü ildə Bakını Gürcüstan sərhədi ilə birləşdirən dəmir yolunun bir hissəsini siqnal avadanlığı ilə təchiz etmək üçün keçirilən tenderdə Bombardier'in başlılıq etdiyi konsorsiyum qalib gəlmişdi.